dancing down by the rock and machine. You have must have been about 17. The beat was going strong. Play my favorite song. And I can tell her with the long say who had that me, yeah, me. And I could tell you what a melon. So you were with me, yeah, with me. But it don't matter, he said, 'cause we're all the same. Well, I take you home now. Well, I'll be gone real long. Next time moving on, so he with me, yeah, me. Next time we're moving on, so he won't with me, yeah, with me. Come on, girl. Xanımlar və cənablar, döyüşü izlədiniz və ilk münsif sözünü mən Manana vermək istəyirəm. Hə. Manana, buyurun. Sona, əzizim, sənin səs həqiqətən də çox güclüdür. Yegən ev deyəcəm ki, sənin texnik tərəflər çox maraqlıdır və texnik tərəfindən sənin gücü daha gördüm mən. Yegən ev. Təşəkkür edirik, çox sağ olun Manana. Füzələ xanım, sizin fikriniz maraqlıdır, buyurun. Siz elə bir çətin janrı oxudunuz ki, və mən öz hisslərimdən danışacağım. Sanki biraz sizin üçün heç də asan deyildi bu janrı ifa eləmək. Bəlkə də ilk dəfədir belə bir ağır bir janrı oxuyursunuz, amma çox populyar janrı oxuyursunuz. Və məsəl üçün, oxumalarınızda melodiyanın gedişatını biraz hiss etmədim. Sanki janrın biraz altında qalırdınız, amma maksimum işləyirdiniz, maksimum güc sərf edirdiniz, bu da görsənirdi. Mən yeganəni seçərdim. Yeganə. Mən elə gəlir ki, təşəkkürlər. Janra daha yaxın özünü göstərə bildim. Çox sağ olun, Tüzəli xanım. Faiq. Mən bəndlərdə qızları eşitmirdim. Yəni bizim tamaşaçılar indi baxırlar, daha sonra thevoice.az saytına girib təkrarən baxa bilərlər. Və mənim dediyim həqiqəti özləri ayni olaraq görəcəklər ki, biz yalnız nəqarətdə qızların səsini eşitdik və əgər nəqarətə görə mən qiymət verəsi olsaydım, bu mahnıda vokalçı olaraq daha üstün olan sonadı. Energetika və düzgün mahnını təqdim etmək baxımından yeganədir. Ona görə mən Tural səni seçirəm. Təşəkkür edirəm, çox sağ olun. Yaman seçim oldu. Bak, mən təşəkkür edirəm sizə. Nə xoşbəxt sən, ay Fahim. Mübariz mənim. Hər iki iştirakçı mənim üçün nə qədər əzizdir. Doğmalaşmışıq biz. Bir qədər çətin məqamdır. Mən çox uzağa getməyəcəm. Sadəcə olaraq, bugün sona həqiqi mənada
məşqlər vaxtı bir qədər belə durğunluq olsa da bu gün tam özünü göstərə bildi. Ancaq ki mən yeganə istəyirəm qalsın burada. Yeganə. Çox sağ ol. Təbrik edirik. Çox sağ olun. Yeganə qalır. Öz yolunu davam etdirir. Bilmək olmaz. Ola bilsin məsələ səs Azərbaycan var. Sonra ondan tamamlanmır hər bir şey. Mübariz müəllim həmişə qulluğundadır. Elə ki, davam eləyəcək. Təbrik edirəm. Keç evə. Hörmətli müsiflər, indi elə bir məqamdır ki, siz son anı bu layihədə saxlaya bilərsiniz və ya evə yola sala bilərsiniz. 10 saniyə vaxtınız olacaq bu haqqda fikirləşmək üçün və vaxt getdi. Təəssüf, təəssüf, heç kəs düyməni sıxmadı, sonra bu layihəni tərk edir. Sizə uğurlar. Davamda uğurlar sənə.